Beynəlxalq Ərillər Günü münasibəti ilə Fərqlilik, Bərabərlik adlı film təqdim edildi. 12 dəqiqəlik film Avropa İttifaqı BMT-nin inkişaf proqramı, UNICEF Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi və Asan Radionun birgə layihəsidir. Layihənin məqsədi əlilliyi olan şəxslərin inklüziv cəmiyyətin üzvləri hesab edilməli olduğunu, cəmiyyətin bütün üzvlərinin eyni hüquq və imkanlara malik olduğunu və digərləri ilə birgə təhsil ala biləcəyini göstərməkdir. Videorolikdə həm də əlilliyin həyatdan zövq almağa mane olmadığı vurğulanır. Biz heç kimin arasında fərq qoymamalıyıq. Özümüzlə digər insanlar arasında heç bir fərq qoymamalıyıq. Biz insanlara o qəhrəmanlardan biri dediyi kimi ayaqlarına və yaxud da əllərinə baxmalı deyilik. Biz onların iç dünyasına baxmalıyıq. Biz onların ruhən və mənlə nəyə hazır olduğunu, nələr etməyə qadir olduqlarını bilməliyik və bunu rəhbər tutaraq öz qərarlarımızı verməliyik. O fiziki baxımdan kim necə görünür, axı bu vacib deyil. Biz fərqliyik, amma bərabərik. Mesajımız bu oldu, niyyətimiz bu oldu. Və istəmirik ki, bu video yalnız burada təqdim olunsun, qalsın. Biz onu mütləq geniş şəkildə yayacağıq. Hazırda Azərbaycanda Avropa İttifaqının maliyyələşdirdiyi növbəti layihələr həyata keçirilir. UNICEF tərəfindən Azərbaycanda inklüziv təhsilin genişləndirilməsi, BMT-nin inkişaf proqramı tərəfindən ənənəvi incəsənət vasitəsilə inklüziv təhsilin təşviqi və Regional İnkişaf İctimai Birliyi tərəfindən həyata keçirilən müəllimlərin inklüziv təhsil sahəsində bacarıqlarının artırılması layihələri bu tədbirlərin yalnız bir hissəsidir. Mən bugün bizə kömək edən insanlara təşəkkür etmək istəyirəm. Onlar öz həyat hekayələrini gizlətmədilər, bizimlə bölüşdülər. Biz isə onları bir filmdə birləşdirdik. İstərdim ki, cəmiyyətdə müxtəliflər çox olsun. Cəmiyyətimiz daha da inkişaf etsin. Biz fərqliyik, amma bərabərik. Xatırladaq ki, Azərbaycan 2009-cu ildə BMT-nin əlilliyi olan şəxslərin hüquqları haqqında konvensiyaya qoşulub.